Azerbaycan zamanın hükmüyle cahana ferman verir. Kesse her kim tökülen kan izini, kurtaran dahi odur, yerini, şey dahi. Değerli meslektaşlar, icat edin ilk növbede vatandaş muharebesi arasında olan bir vaziyette vazife kürsü davası separatizmin tuğyan ettiği böhranlı günlerde Azerbaycan'ın kızıl fonda olan vatanperver ziyalıların müraciyetine Azerbaycan'ın dilber köşesi Nakhçıvan'da çetin ve ağır şeraitte yaşayan gayretli vatandaş Nesreddin Tusilerin, Behruz Kengerlilerin, Gelin Mehmet Ruzadelerin, Hüseyin Camillerin, vatan ve halk kaygılı narahat ruhların nigarançılığına layıklı bir varis gibi yanaşan Ulu Önder Heydar Aliyev'imizin bilavasıta rehberliği ve teşebbüsüyle zaruretten yaratılmış Yeni Azerbaycan Partiyası'nın 26. yıl dönümü münasebetiyle ilk növbede Yeni Azerbaycan Partiyası'nın sədri mühterem prezidentimizi cemiyetimizin en layakatlı ve şerefli nümayendelerini parti özürlerini en başlıcası bütün Azerbaycan halkını ülviyete konuşan derin mehabbet hissiyle yürekten tebrik ederim. Karineler, esirler ve minillikler boyu devam eden beşer salnaması sivilizasyaların, lokal ve global medeniyetlerin tekamülü ve transformasyası eləcə də mövcud kəmiyyət dəyişikliklərinin yeni keyfiyyət dəyişikliklərinə çevrilməsi nəticəsində yeryüzünün əşrafı sayılan insan övladı və onun yaşadığı cəmiyyət adillikdən adilliyə, barislikdən müasirliyə doğru ilerləyərək müxtəlif dövrlərə əhatə edən zaman ve mekan müstahsında misilsiz hizmetler göstermiş, tarihin kan yadılaşından silinmeyen tarihi şahsiyetler yetiştirmiş. Sahipsizlik girdabından deryanın dibinde ve üst katında fırtınalar türeden insan cildine girmiş köpek hisletlere yem olmak perspektifinden başka sözde bir halk ve bir devlet olarak tamamıyla mehv olmak tehlikesinden hılas ederek onu kısa zaman içerisinde meşakkatli, zulmetli gecelerden ışıklı, nurlu, ilhamlı geleceğe doğru inanla varan daha sonra zaman çömür, memlekete çeviren ilk fevkal tabiatlı tarihi şahsiyet olmuştur. Vaktiyle yakın ve uzak geçmişin mürekkep ve ziddiyetli anlarında görkemli şahsiyetlerin devlet başçılarının cemiyet hayatında oynadığı rolü düzgün değerlendiren klasik Alman filozofu Hegel'in siyasi tenezzüle doğru süratle yakınlaşmakta olan halkın mükadderatını yalnız ve yalnız dahiler klas edebilirler. Elbette Türkiye Cumhuriyeti'nin garantisi ve kurucusu Mustafa Kemal Atatürk'ün en büyük şahsler özünden çok mensup olduğu cemiyeti düşünen onun varlığını ve hoşbeklerinin korunması yolunda hayatlarını kurban veren insanlardır. Fikirleri sanki büyük hilafkar Heydar Aliyev'imizi siyaset felsefesine muasillerimiz tarafından verilen bugünkü kıymetle hemahenk seslenmiş. Bildiğiniz gibi
Heydər Əliyevimizin ali siyaset təsəbəsində Azərbaycançılıq ideologiyası, bütövlükdə Azərbaycan mövzusu, bütün mövzuların şahı, əzəl müqtədası, başlanğıcı və sonu olmuşdur. O qüdrətli bir siyasətçi kimi bütün şuurlu həyatı boyu Azərbaycanı düşünmüş, onun müstəqilliyini hər şeydən və hər kəsdən uca tutmuş, nura qərb olmuş mənalı ömrünün ilk çağlarının son günlərinə dək güclü Azərbaycan dövlətinin əsasını qoymuş, eşqiylə yaşayıb yaratmışdır. Vətənə, millətə olan sevgisini ən müqəddəs amal hesab edir. Bütün maddi və mənəvi dəyərlərin üzərində Azərbaycan dövlətinin və millətinin maraqlarının durduğunu əməli fəaliyyəti ilə sübut edirdi. Başqa sözlə, Ulu Öndər Heydər Əliyevimizin Azərbaycan sevgisinin səbəbini bir növ demək olar ki, vaxtilə qədim Yunan filosofu Aristotelin müəyyən bir hadisənin səbəb əlaqəsini tapmağı İran taxtı tacına sahib olmaqdan üstün tuturam deməsi ilə əlaqələndirmək olar. Beləliklə, Heydər Əliyevimiz əsrlər boyu düşünən aydınların, filosof və mütəfəkkirlərin arzuladığı, lakin gerçəkləşdirə bilmədiyi ideal cəmiyyət ideyasını günümüzün reallıqları səviyyəsinə çatdırmış milli dövlət quruculuğu istiqamətində məmləkətimizi zəriflik mənbəyindən güc, əzəmət mənbəyinə çevirərək heç nədən böyük məmləkətimizi yaratmış əldə etdiyi uğurlar nəticəsində Azərbaycanı dünyaya, dünyanı da Azərbaycana tanıtdırmışdır. Yeri gəlmişkən, Nəbi Xədri yaradılığında və qəlbinin dərin qatlarında doğmalaşmış Azərbaycan və onun təbiətinin gözəlliyini tərənnüm edən uca çinar mövzuları ilə bağlı aşağıdakı sətirlər Heydər Əliyevimizin əxlaq fəlsəfəsi, daxili aləmin sevgisi, mənəviyyət dünyası və duası ilə demək olar ki, daxili vəhdət qarşılıqlı təsir müstəqisində bir-birini tamamlayan ahəngdarlıq və harmoniya təşkil edir. Əgər ki, yıxılsam, çinar göstərim. Mən ona söykənim, arana baxım. Gözlərim görməsə, göy gölü verir. Mən onun gözü ilə cahana baxım. Hər yerdə, həmişə sənsən cümanım, canım, gözüm, mənim Azərbaycanım. Böyük qıraqları... Qazqarın müstəqil və güclü Azərbaycan naminə gördüyü əzəmətli və möhtəşəm əməllərindən biri, bəlkə də ən başlıcası dünyada bir çox qüdrətli səltənətlər qurmuş siyasi xadimlərdən fərqli olaraq, o, məmləkətimizi daima alovlanan əbədi yaşar məkana çevirmək məqsədi ilə hələ yaşadığı zaman hüdudlarında şərt dövlətçilik ənələrinə xas olan bir şəkildə öz siyasi məktəbini yaratmış və bu siyasi məktəbin ən parlaq, layiqli nümayəndəsi İlham Əliyevimizi müasir Azərbaycanın bugünkü və gələcək inkişafı naminə hazırlayaraq siyasi arenaya çıxara bilmişdir. Əgər oğul atasından sonra onun millət və dövlət uğrunda yolunu ləyaqətlə davam etdirirsə, bunu varisin
borcu adlandırmak olar. Konfüsyen. Öz inkişafında ahengdarlık ve harmoniya prinsiplerine sökülen beşeriyet için əsrlər boyu en ali ölçü vahidi sayılan zaman insanların yaşadığı sosyal mühitler asılı olmayarak onların əməllerine, seçimine daha düzgün kıymet ve ferman verir. Dünya felsefi fikir tarihində mərkəzi mövzulardan biri hesab edilen insan ve cəmiyyət, dövlət ve onun idare olunması problemleri təkcə qədim dövrün deyil, həm də çağdaş əsrimizin mütəfəkkirlərini sənət ve sənətkarları daima düşündürdüyündən onlar karşılarına çıkan suallar cəhənginə cavab axtarmağa çalışmışlar. Bu mənada Böyük Səməd Qurğunun məşhur fəlsəfi misrası sualı qalib gələcək mi cahana insan? Ve bu misra ile bağlı eğer cahanda devlete rehber seçilen insanoğlu insanoğlu insan zekası xeyre insanlara hizmet edecekse onda o galibiyet nişanını qələbə bayrağına sanca biləcəkdir. Fikri həm varislik həm də müasirlik baxımından olduqca aktual səslənir. Deyilən bu ibrətamiz fikirləri mübadiləsiz olarak əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş Azərbaycançılıq və güclü Azərbaycan ideologiyasının layıqlı davamçısı məmləkətimizi öz möhtəşəm məzəmətli əməlləri ilə rövnəcəhdinə qətiyyətli və qüdrətli ölkə başçımız İlham Əliyevimizə tam əminlik hissiylə aid etmək olar. Siyasi liderlik mədəniyyəti və istifadə yeniləşən Azərbaycanın yeni lideri Respublikamızın prezidenti İlham Əliyevimizə həvalə olunduqdan sonra o qısa zaman kəsiyində yüksələn xalq üzrə ictimai həyatımızın bütün sahələrini əhatə edən uğurlu və məqsəd yönlü islahatlar həyata keçirmiş, müasir Azərbaycanda baş verən modernləşmə proseslərini düzgün məzraya yönəldərək yeni innovasiyalar və informasiya texnologiyalarının tətbiqi prosesinin daxili və qlobal mühitin tələblərinə uyğun səviyyədə gerçəkləşməsinə mümkün şərait yaratmışdır. Ulu Öndər Heydər Əliyevimizin dövlətçilik siyasətinə xas olan xüsusiyyətləri öz əməli fəaliyyətində yüksək peşəkarlıqla həyata keçirən müstəqil dövlətimizin müstəqil başçısı İlham Əliyevimiz ölkə iqtisadiyyatının tərəqqisinə xidmət edən sosial-iqtisadi proqramların gerçəkləşməsi prosesləri ilə yanaşı milli mənəviyyatımızın və milli dəyərlərimizin təməl sütunlarından sayılan mədəniyyət siyasətinin hər tərəfli inkişafına da mühüm əhəmiyyət və önəm verir. Burada Prezidentimizi daha çox düşündürən və xalqımızın taleyüklü məsələlərindən sayılan dünyanın bürümüş, labüd, harəqəsə ziddiyyətli qlobalaşma proseslərinin insan amilinə mənfi təsirinin nəticələri fonunda kamil Azərbaycan cəmiyyətinə xas olan milli mənəvi əxlaqı, dəyərlərin, adət-ənələrinin, milli şuur, milli iftixar hissinin qorunub saxlanması və daha da inkişaf etdirilməsi problemidir. Deyilən bu fikirlərin bir növ əyanı təsdiqi kimi böyük Azərbaycan şairi Nizami Gəncəvi də öz əsərlərində cəmiyyət və dövlət
devletin idare etme sisteminde güçlü şahsiyet ve adaletli devlet başlığı problemine toplanarak qeyd edirdi ki, hakimiyyeti temsil edenler kanunların aliliğine sökülmeli, adaletli kararlar kabul etmelidirler. Əks halda bu istiqamətdə atılan addımlar cəmiyyətin tərəqqisinə deyil, tənəzzülünə xidmət etmiş olur. Bu isə son nəticədə mövcud mənəvi və əxlaqi dəyərləri məhdinə gətirib çıxarır. Mütəfəkkirə görə həddindən yüksəyə qalxan quş öz həlak yolunu seçmiş olur. Söylenen bu ibretamiz kelamın bir növ mentiqi davamı olarak hatırlamak isterdim ki, muasir dünya siyasetinde hemçinin postsovet mekanına ait edilen bazı ülkelerde baş veren negatif prosesler birçok hastalarda məhz bu memleketlere başçılık eden devlet resimlerinin daxili ve harici siyasetlerinde atılan yanlış addımlar son nəticədə cəmiyyətin zəiflənməsinə, dövlət müstəqilliyinin və ərazi bütövlüyünün itirilməsinə gətirib çıxarır. Göstərilən bu fəsadlı proseslər fonunda müstəqil Azərbaycanın milli dövlət maraqlarını hər şeydən üstün tutan ölkə başçısı İlham Əliyevimiz istər bölgədə, istərsə də dünyada baş verən son derece mürekkep, bazen de herinin sonu görünmeyen bu ziddiyetli hadiseleri ağın süzgesinden kesilerek gelecekte karşımıza çıkabilecek problemlerin yegane ve düzgün halli yollarını büyük meharet, irade ve siyasi ustalıkla tapır. Kadın başlanmıştır. Kadın yaradıştır ve ruhun temelidir. Jean-Paul Sartre, 20. əsrin görkəmli Fransız filosofu Nobel mükafatı laureatıdır. Əsrlər boyu öz möhtəşəm əməlləriyle bəşər mədəniyyətini daima zənginləşdirən tarixin hünər sallaməsini qəhrəmanlıq nümunələriyle bəzəyən başka sözle kılınç ve gelen azamet ve siyaset aleminde tarih yazan halklar arasında kadın Türkler ve Türk dünyası elbette de bu dünyada dünyanın her şeyi örneklendiren Türk kadını zamanından ve mekanından asılı olmayarak bütün müteferrikleri aydınları ve sənətkarları həmişe düşündürmüştür. Təsadüfi deyildir ki, Türk dünyasını, o cümleden Azərbaycanı təmsil eden kadınlar en yakın zamanlardan çağdaş dünyamıza da ailenin ve ocağın koruyucusu, hayata layıklı övladlar getiren ve tərbiyyəndirən dayanıklı ana, şərəf ləyaqətini hər şeydən uzaq tutan vəfalı insan istər döyüş meydanlarında, istərsə də cəmiyyətin və dövlətin idarə olunmasında qədir bilən xalqımızın qadir nümayəndələri ilə çiğ-çiğinə yanaşır və məğrur duran, onlara hər an dəstək, həyan olan ən güclü, eyni zamanda zərif və müqəddəs bir varlıqdır. Çox sevindirici və fərəhləndirici haldır ki, ulu əcdadlarımızdan və qədim dastanlarımızdan bizə miras qalmış milli mənəvi və əxlaqi dəyərlərimiz, adət ənənələrimiz və bu dəyərlərin ənənələrin fövqündə duran Azərbaycan qadınının adı, şərəfi həmişə uca tutulmuş onun ister ailede, ister
bütün bu fikirlerin en âli müzeffemesi öz tarihi parlak tesliğini emeli faaliyetinde insani ve idraki özelliği daima tecessüm ettiren insanlığa muasir ve gelecek nesillere öz benzersizliğiyle numune olan hayırhaflık ve naziklik simbolu sayılan Mehriban Hanım Aliyevimizin timsalında kalır. Derdi ve felsefi tefekkürün diliyle söylesek, Mehriban Hanım Aliyevimizin içtimai hayatımızın birçok faaleleri üzere gördüğü azametli işe bize onu demeye esas verir ki, artık bugün o bir evin, bir elin, bir obanın hanımı olmakla yanaşı, hem de dünyada tanınan Azerbaycan adlı bir memleketin de layıklı evladıdır. Bu manada ölçe başçımız İlham Aliyev'in rehberliğiyle Mehriban Hanım Aliyev'imiz güçlü Azerbaycan namına hayata geçirdiği çok şaheli ve məqsəd gönlü silsilə tədbirlər büyük minnətdarlıq hissiyle karşılanmalı, her bir tədbirə layık ol kimi dəyərlənməlidir. Bugün təmiz əhlak, yüksək bədəniyyət və dərin zəkə sahibi Mehriban Hanım Aliyevimizin millət və vətən naminə gördüyü diqqətə layık heyrətamiz işlər yüz insan ağına ve ömrüne sığmayan nurlu ömür sallamasının parlak sayfalarını hemşinin kadim Yunan filosofu Platon'un vaxtıyla söylediği büyük meseleler müzakere edilirken o adamların mesleheti kabul olmalıdır ki onlar hayatta artık özlerini doğrultmuşlar. Fikrinin düzgünlüğünü bizlere hatırladı ve yaşadı. Böylelikle azad Azerbaycan'ın günahını, bugünü, sabahı ve nurlu geleceği namına devlet kuran, devleti yaşadan, halkın kan yaddaşında torpağa saygılık şuurunu oyadan, bu üç büyük dahi insanlar hakkında söz açıp, söz yazma ne kadar çetin ve mesuliyetli olsa da hakkında bir o kadar da şereflidir. Çünkü sağlam düşünceli her bir Azerbaycan vatandaşı kimi bizler de öz mühteşem emelleriyle zengin tarihi yazmış bu büyük insanlar karşısında olan öz vicdan, saf meneviyet borcumuzu ve mesuliyetimizi dert edir. Vatan ve millet eşkiyle yaşamayı düşünmeyi bir daha onlardan öğrenmişik, öğrenirik ve öğreneceğiz. Ona göre de ben bugün sizlerin Yeni Azerbaycan Partiyası'nın kızıl fondunun üzümlerini burada bizimle olmayan, dünyasını değişen, lakin ruhları bizimle olmuş, erkide dönmezliğinin saf medeni, meneviyatın bariz numunelerini gördükçe melekleri üreklerde yaşadan sizlere olan üreğimin derin katlarında daima yaşattığım ülviyete buluşan sevgi ve mehabbetimi Nebi Hazret Poeziyasında seslenen siz yaxşı ki varsınız bendeki misralarla demek isterdim.
sizlere vurgunam ben. Ey siz yaxşı ki varsınız, zirvələrə açılan qapılarsınız. Dəyərli məhzəkdaşlarım, Azərbaycanın gələcəyi xoşbəxtdir və firavandır. Çünki bu xoşbəxt gələcəyi böyük Heydər Əliyevimizin mütlüklükdən müqəddəslik zirvəsinə qədər yüksəlmiş Heydər Əliyevimizin siyasi məktəbinin layiqli davamçısı İlham Əliyevimiz kimi parlaq siyasi lider təmsil edir. İlham Əliyevimizin şəxsiyyətində Heydər Əliyevimizin siyasətinin incəliklərini, Heydər Əliyevimizin diplomatiyasının əvəzsiz davamçısını görən xalqımız haqlı olaraq tükənmək enerji mənbəyini yaşamaq, yaratmaq işini Heydər Əliyevimizin duasını, qüdrətini və əzəmətini özündə əks etdirmiş İlham Əliyevimizə xərf edir. Heydər Əliyevimizin duhasından bəhrələnən, nurlanan və növrək saçan siyasət dünyamızın ən parlaq ulduzu və gövhəri yeni Azərbaycan Partiyasının sədri